Aleyküm selam ve rahmetullah. Sual belədir ki, qapı qonuşum kişi salam verir, onun salamını ala bilərəm mi? Cavab odur ki, ehtiyada qarşı salamı almırsan, nə də ona salam vermirsən. Çünki Şeyx Albani rahmetullah demişkən, elə birinci hər şey salamdan başlayır. Naməhrəmlə məhrəmin arasında. Ona görə ehtiyata qarşı uzaq durursan, nə salamını almırsan, nə salamını vermirsən. Çünki o sənə məhrəmdir, tembali xüsusən də yəni qonşular tərəfində fitnə ehtimal daha çox olur. Allahu aləm. Aleyküm selam ve rahmetullah. Sual belədir ki, göy öskürək xəstəliyi keçirdən adama soyuq olmazsa, tez-tez dəstəmaz almaq xəstəliyinə zərərli olarsa, o zaman ona nə məsləhət görərdiniz? Cavab odur ki, bu ümumiyyətlə tək xəstəliyə və yaxud da göy öskürüyə və yaxud da müəyyən bir şeyə aid deyil. Ümumiyyətlə, əgər insan xəstədirsə, həkim tərəfindən ona soyuq sudan istifadə etməmək məsləhət görülübsə, şəfa tapana kimi düzəlinən kimi belə insan çalışır isti sudan istifadə eləməyə. Suyu istidib elə. Əgər su isitmək ehtimalda yoxdursa, başqa bir şansı yoxdursa, onda o zaman su da zərər verirsə, xəstəliyini artırırsa, onda o zaman təyəmmüm eləyir. Allahu aləm. Aleyküm səlam və rahmetullah. Sual belədir ki, bilmək istəyirəm ki, qaynım, onun yoldaşı, mən və mənim yoldaşım bir otaqda otura bilərik və qaynıma salam verə bilərəmmi? Cavab odur ki, elm əhli icazə verir əgər hər iki qadın şər'i hicab geyinmiş olarsa. Şər'i hicab. Bu birinci şərt. İkinci şərt də əgər fitnə ehtimalı olmazsa. Fitnə ehtimalı. Yəni nə nəzərdə tutulur fitnə deyəndə? Yəni bir-birlərinə qarşı halal, necə deyək də, belə pis baxışları olarsa, bu ehtimal olarsa, onda o zaman olmaz. Deməli, fitnədən əmin olunarsa və hamısı şər'i hicab geyinmiş olarlarsa, onda o zaman elm əhli icazə verir. Və salam da buna aiddir həmçinin. Aleykümselam və rahmetullahi və barakatuhu. Sual belədir ki, dəstəmaz alarkən üzdə olan makyaj tam sürtülərək yulmalıdırmı? Məsələn, gözdəki sürmə zad. Yoxsa suyu üzə çırpmaq kifayət edər. Yəni, sürmə var ki, su keçirdir dəriyə. Cavab odur ki, ibrət dəriyə sürtülən şeyin suyu keçirib-keçirməməsindədir. Amma onu da nəzərə çatdırım ki, burada, onu da nəzərə çatdırım ki, qadın makyajı sadəcə əri üçün istifadə edə bilər, sadəcə. Və məhrəmlərin yanında da problem yoxdur. Amma əsas məqsəd, sadəcə ərinin xoşuna gəlmək üçün, ərinin ona meyli olsun deyə, ona görə. Və salam. Amma çölə çıxdı, qadın evdən qırağa çıxdı, naməhrəmlə qarşılaşmaq ehtimal varsa, qəti şəkildə haramdır. Hətta 1 milliqram belə qadın makyajdan istifadə etməsi. Bu birinci məsələ. İkinci məsələ gəldikdə dəstəmaz məsələsində. Dəriyə sürtülən şeydə ibrət oradadır ki, su keçirdir, yoxsa su keçirtmir. Məsələ, hökmü buna bağlıdır. Əgər su keçirdirsə altına, yəni dəriyə su çatırsa, onda yümək normal kifayətdir. Yox, dəriyə su çatmırsa, suyun çatmasına, dəyməsinə mane olursa, onda o zaman ilk öncə onu təmiz silib aradan qaldırmaq lazımdır və sonra dəstəmaz almaq lazımdır. Allahu aləm. Ümumiyyətlə, birinci onu başa düşmək lazımdır ki, övlad Allah Azza ve Celle'nin insana bəxş etdiyən böyük nemətlərdən biridir. Və bir insan əgər bir övlada sahib olubsa, Allah Azza ve Celle bir insana övlad bəxş edibsə və o övladı Allah Azza ve Celle qoruyubsa, boya başa çatdırıbsa, Allah Azza ve Celle onu boya başa çatdırmaq üçün övladın valideynlərini muvaffaq edibsə, valideynlərə vacib olan odur ki, Allaha qarşı nankorluq eləməsinlər. Yəni, bu övladların murazını, bu övladların toyunu Allaha asilik edərək keçirməsinlər. Ayrıcə bir insan bir insana balaca hörmət eləyəndə, o insan ona qarşı çıxanda, insan o adamdan nifrət eləməyə başlayır və bu nifrət bəlkə də önünə kimi adamın canından çıxmır. Baxın, insana görə Allah Azza ve Celle nə verib? Həmən insanı Allah Azza ve Celle sonsuz da yarada bilərdi. Şikəst bir övlad da verə bilərdi. Özünü şikəst eləyə bilərdi. Deməli, Allah Azza ve Celle bunu eləməyib da. Allah Azza ve Celle xeyirlisini verib. Sağlam övlad verib, boya başa çatdırıb. İndi evlənmək qismət edirsə, bunu gərək Allah Azza ve Celle'nin şəriətinə müxalif olaraq, insanların xətrinə görə Allah talan şəriətini tapdalayaraq insan bunu eləməsin.
Ve bundan da ayrı bu cahil toylarının, yani qəsd elədiyim içki verilən, musiqi olan, qadın kişiyə qarışan, kişi qadına qarışan, asiliklər olan toylarda çox təhlükəli bir şey var. Bu sirdir, bunu çox adam dərk edə bilmir. O da ola bilər ki, bu toylar insanın gələcəkdə bədbəxt olmasına səbəb olsun. Çünki naşükürlüyün başı, Allah verən nemətin insanın əlindən getməyinin əsas səbəbi insanın nankör olması, Allah verən neməti dəyərləndirməməsidir. Ona görə Allah Azza ve Celle buyurur: "Vələ in şəkərtum ləəzidənnəkum vələ in kəfərtum innə əzəbi ləşədid." Əgər şükür etsəniz sizə verdiyim nemətlərə, hər şey, bütün xeyir namus nemətdir, onu artıraram, bərəkətli edərəm. Yox, nankörlük etsəniz, bilin əzabım şiddətlidir. Yəni, ya onu əlinizdən alaram, əzab çəkərsiniz, ya da axirətdə onun bədəlini ödəyərsiniz mənasındadır ayə. Ona görə bir insan əgər Allaha asi olaraq bir işə addım atırsa, o işin axırında xeyir, xoşbəxtlik az umulur. Rasulullah sallallahu əleyhi və səlləm buyurur: "Allah bir şey haram etdisə, onda şəfa qoymur." Ona görə bir insan xoşbəxtlik axtarırsa, haram olan şeyi də axtarması doğru deyil. Çünki insanı xoşbəxt edən, insanı rahat eləyən, insanın qəlbinə Allah Teala köksünə geniş zənginliyi, insanın qəlbinə geniş zənginliyi bəxş edən Allah Azza ve Celle'dir. İnsanı xoşbəxtliyi bəxş edən Allah Azza ve Celle'dir. İnsanı qoruyan Allah Azza ve Celle'dir. İnsana şəfa verən Allah Azza ve Celle'dir. Rızqı Allahın əlindədir. Və insan elə bir şey eləməməlidir ki, həyatında elə bir şey eləməməlidir ki, bu həm naşükürlük olsun, həm nankör olsun, nankörlük olsun, həm də Allahın şəriətini kimlərinsə xətirini ayaq altına almaq olsun. Əsl müsəlmanın qəlbində Allahın dini, Allahın hörməti hamının hörmətindən əziz olmalıdır, hamının hörmətindən üstün olmalıdır. Ona görə mən tövsiyə edərdim ki, ümumiyyətlə bir insan cahil toy eləmək niyyətinə gəldikdə Allah Azza ve Celle'nin qabağında duracağı günü nəzərə alsın. Hesaba çəkiləcəyi gün nəzərə alsın. Hansı ki o gün nə övlad, nə ata, nə qardaş, nə bacı, heç kəs insana fayda verməyəcək. Allah Azza ve Celle Qurani-Kərimdə buyurur: "Yevme la yenfa'u malun ve la banun illa men atallaha bi qalbin salim." O gün insana nə övladı, nə malı, nə pulu fayda verməyəcək. O gün insana sağlam qəlbi fayda verəcək. Sağlam qəlb günahdan, küfürdən, şirkdən uzaq olan qəlbə deyilir. Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Sual belədir ki, mənim bir sualım var. İki qardaş var, biri cahildir, biri isə elhamdülillah dindədir. Cahil qardaş oğluna toy edir. O biri qardaşa deyir: "Sən gəlməsən, mən səninlə bütün əlaqəmi kəsəcəm. Zəhmət olmasa buna cavablandırarız. Qardaşına etməlidir." Cavab odur ki, bu durum ümumiyyətlə çox adamın, yəni ki, düşdüyü durumdur bu. Çox adamların başına gəlir belə bir şey. Bəzən əmi oğullar arasında, bəzən qohuma qaraba aralarında olur. Biri cahil, biri dindar və s. Belə münasibətlərdə də iştirak eləməyəndə xatirlərinə dəyər və yaxud da qohuma qarabalıq əlaqələrini kəsməklə təhdid edir cahil tərəf. Mən tövsiyəm olardı ki, biz çalışmalıyıq elə etməyə ki, nə şiş yansın, nə kebab, necə ki misalda gətirirlər. Yəni, nə tərsləşib, yox, mən gəlməyəcəm zat belə deyib, yəni aranı pozmasın. Ya da gedib elə toyun ortasında və yaxud da haram olan məclislərdə, yəni ki, ortada durmasın. Məsələ, üslublardan biri oturub başa salmaq ki, yəni bu bizim dinimizə görə, imanımıza görə, yəni musiqi olan yer, içki olan yer, qadın kişiyə qarışan yer, nə bilim, yarı çılpaqların olduğu yerdə biz yoxuq da, biz yoxuq. Yəni biz belə yerlərə getmirik, biz bu ona görə ki, yəni ki bu dini məsələdir və s. Yəni bunu öz üslubu ilə başa salmağa çalışır ki, yəni o qardaşından nə zəhləsi getmir, nə qardaşından inciməyib. Sadəcə nədir? Yəni ki, əqidəsinə görə belə yerdə iştirak etmək, yəni ki, düzgün deyil. Yəni bunu başa salsın ki, hətta yəni qardaşı da bunu başa düşsün ki, bəli, məsələ belədir. Bu birinci üslub. Həmçinin baxar ki, məsələ tutaq ki, toy axşamdır. Məsələ, cəmaat içki süfrəsində oturur, musiqi və s. ki. Məsələ, bu içki olmadan, musiqi gəlmədən qabaq, məsələ, gedib
baş çəksə, orada görsənsə, nə bilim qardaşını təbrik eləsə, gedib nə bilim hörmətini eləsə və s. və s. belə şeylər zat ki, hətta deməsə iştirak eləməlisən, onda o adamın demək, belə demək lazım ki, nə istəyirsən onu elə, biz daha artıq bu şeydə iştirak eləməyəcəyik. Daha ondan sonra onu öz qərar versin, istər qohumluq əlaqələrini saxla. Ondan sonra da onun özü qərar versin, istər qohumluq əlaqələrini saxlayar, istər saxlamaz. Aleyküm əssəlam və rəhmətullahi və bərəkətuhu. Sual belədir ki, qaşın üstünü səliqəyə salmaq olarmı? Mənim qaşım çox qalındır deyə soruşdum. Bildiyimə görə elm əhli qaş üstünü qayçılamaq izinli olduğunu deyiblər. Cavab odur ki, birinci məsələ, mütəbər olan, etibarlı olan heç bir alimdən mən eşitməmişəm ki, qaşın alınmasına icazə versin. Və yaxud da qaşı qayçılamağa, səliqəyə salmağa icazə versin. Mütəbər bir alimdən mən belə bir şey eşitməmişəm. Bu birinci məsələ. İkinci məsələyə gəldikdə, Allah Azzə və Cəllə qadının qaşını necə yaradıbsa, qadın o şəkildə tərk eləməlidir. Əsl budur. Allah Azzə və Cəllə necə yaradıbsa, o şəkildə qadın əl çəkməlidir qaşı ilə oynamaqdan. Çünki Allah Azzə və Cəllə Quran-ı Kərimdə buyurur ki, وَلَا تَتَّبِعُوا خُطُوَاتِ الشَّيْطَانِ اِنَّهُ لَكُمْ عَدُوٌ مُّبِينٌ Şeytanın addımları ilə getməyin, şeytanın arxası ilə getməyin, şeytanın izi ilə getməyin, o sizin açıq-aşkar düşməninizdir. Şeytan heç kəsi gəlib birbaşa demir, gəl küfr elə ilə. Şeytan gəlib demir, gəl şirk elə, demir, gəl zina elə, demir, gəl oğurluq elə, demir, gəl filan pis iş görgünə. Şeytan ilk öncə insanı o harama salan səbəblərdən asılı edir. Öncə ona səbəbləri göstərir. Öncə səbəblərdən tutmağını ki, hətta sonra hədəfə məqsədə onu sürükləyə bilsin, apara bilsin. Ona görə qadın ümumiyyətlə onun həyatını təhlükəyə atası, onun cəhənnəmə girməyinə səbəb olası, dinini, imanını təhlükəyə atası nə varsa hamısından uzaq olmalıdır. Və bu baxımından da qadın əsla qaşı ilə oynamamalıdır. Sadəcə Allah Taala bu əsrdə yaratmayıb bu qadınları. Adəm aleyhissalamdan bugünə kimi ümmətin çoxsu bəlkə də qadınlardır. Baxın, möminət qadınlara mən müraciət edirəm ki, və yaxud da yönəldirəm ki, baxsınlar sələflərin qadınlarına. Peyğəmbər s.ə.v-in zövcələrinə baxsınlar, hansı ki, o qadında möminət qadınlar üçün onlar baş örnəyi idi. Baxsınlar sahabələrin möminət qadınlarına, baxsınlar tabinlərin möminət qadınlarına. Bəyən onların qaşları yox idi? Var idi. Bəyən onların birindən gəlib ki, qaşlarını qayçılayıblar, qaşlarını alıblar. Kimsə deməsin ki, onlarda qaş alan alət yox idi. Xeyr, onlarda lazım olsa lezva da var idi, lazım olsa qırxan alətlər də var idi. Çünki onlar lazım olan yerləri qırxırlardı, təmizləyirlərdi. Əgər qaş məsələsi olsaydı, buna ehtiyac olsaydı, buna icazəli olsaydı, onlar da bunu edərlərdi. Ona görə bugün baxarsan ki, bəzi qadınlar hansı ki, mübtələ olunub, bugün çox da bir çox hicab geyinmiş qadınlar, möminətəm deyən qadınlar ibtila olunub ki, birinci baxırsan ki, qaşım qalındır bəhanəsi ilə qayçılayır, sonra yaxşı durmur deyə kraska qoyur xət görsənmək üçün, sonra zaman-zaman içində baxırsan ki, özünü kiməsə müqayisə edir, qaşını almağa başlayır. İnsan elədir. İnsan günahı elədirsə, birinci ola bilsin ki, edərkən təsirlənə, sonra adi hala çevrilir. Sonra ondan daha sərt günahlara insan addım atır. Və bu şəkildə şeytan, iblis və onun ordusu insanı sürtləyir. Ona görə elm əhli deyir ki, şeytan, yəni ki, iblis və onun ordusu bir müsəlmanın cəhənnəmə girməsi ilə rahatlanmırlar. Ta insanı cəhənnəmin ən aşağı təbəqəsində görmədikcə. Və beləliklə, birinci həmişə insanların bəhanə yəni günahı edərkən bəhanə gətirməklərini insanların beyinlərinə salır ki, hətta sabah bir gün günahlara addım atsınlar. Ona görə qadın bu şeydən tərk eləməlidir. Nə vaxtdan gəlib bu qaşla oynamaq məsələsi? Səbəbi nədir bu qaşla oynamaq məsələsi? Bir gün qadın bəhanə gətirir ki, qaşım qalındır. Bir gün gətirir ki, pis görsənir. Bir gün gətirir ki, ərim icazə verir. Bir gün gətirir ki, o fətva verən var. Bunun bəhanələri nədir?
Əsl bunun bəhanəsi odur ki, bugün qadınlar özlərini başqalarına oxşatmağa çalışırlar. Qərbdə övratlarını çölə qoyan, özünü ucuz mal kimi satan, üzr istəyirəm, gündə biri ilə gəzən qadınlar, imandan, həyadan uzaq olan qadınlara özlərini oxşatmağa çalışırlar. Bu qaş almaq İslam tarixində, möminət qadınların həyatında belə bir şey olmayıb. Ona görə kişilərə vacibdir ki, qadınlarını qadağan eləsinlər qaşla oynamaqdan. Peyğəmbər sallallahu aleyhi ve sellem, baxın, Muhammed sallallahu aleyhi ve sellem İslam peyğəmbəri. Muhammed sallallahu aleyhi ve sellem buyurur ki, qaşını alan qadını Allah lənət eləsin. Nə deməkdir lənət? Yəni Allah ona rəhmət etməsin. Allah onu öz rəhmətindən çıxartsın. Resulullah sallallahu aleyhi ve sellem hər günaha lənət oxumur. Ona görə qadın özünü aldatmasın oyun oynayaraq. Və Allahdan qorxsun. Bugün qaşını qayçılayan sabah başqa axırı bunun qaşı ilə ilgili başqa yerə çıxa bilər. Ona görə fitnənin qabağını imanlı insan alır. Fitnə baş qaldırdıqda başının dibindən kəsir. Əsla fitnəyə düşməyə özünə izin verməz. Və möminət qadına yaraşan da budur. Sadəcə və sadəcə, elm əhli ona icazə verir ki, əgər qadının qaşı qeyri-adi bir hala gələrsə, bu da nadir, bəlkə də mində bir qadında ola. Yəni, başının tükü kimi qaşı da uzanır. Əgər belə bir hal olarsa qadında, qaşı uzanır saçı kimi, onda o zaman icazə verirlər ki, qaşı uzanıb eybəcər görsənməsin deyə qaşını qayçılasın. Yoxsa vidə, figuraya, formaya salmaq üçün deyil. Bunu düzgün başa düşmək lazımdır. Aleykum əssəlam və rəhmətullah. Sual belədir ki, icazə olarmı ki, niqabı Bakıda taxım, amma qohumları ziyarətə gedəndə niqabımı açım. Qohumlarım rayonda olurlar, həm də rayonda açıq-aşkar sataşırlar. Bizim rayonda niqab taxan yoxdur. Bacardığım qədər üzümü örtüm. Sənə tövsiyəm odur ki, hər yerdə niqabı taxmağa çalış, bacardığın sən bu olsun. Qaldı, mən əminəm ki, Azərbaycanda heç bir rayonda sataşmırlar. Sataşan özünə sataşır və səfi adamlar olur. Səfi adamların sözləri də etibarsızdır. Ona görə burada məsələ qalır, sadəcə birdən qohumlar zad danışar eləyər. Ona görə də insanların söz söhbətinə qulaq asmaq lazım deyil. Şəriətə müxalif olan sözlərinə. Allah Azəvə Cəllə Qur'an-ı Kerimdə buyurur, İn tutu əmən fil ardı, əksər əmən fil ardı, əydullük an səbilillə. İnsanların çoxuna, yerdə yaşayan insanların çoxuna qulaq assan, sən haqdan azdırarlar. Sənə onun bunun nəyəsə deməyə, yəni qınamaqlarını sən önəmə alma. Sən əlhamdülillə bacardığın qədər, madəm ki, niqabı hərissən, hər yerdə taxmağa çalış. Xoşuna gələnin gəlsin, xoşuna gəlmənin də gəlməsin. Aleyküm əssəlam və rəhmətullahi və bərəkətuhu. Bacım oğlu baş ağrısından qulağında cingilti, səsküy olduğundan və öz-özünə heç nədən əsəbləşməyindən şikayətlənir. Hərdən gecə qara tüklü nə isə onu boğduğunu söyləyir. Onu da deyim ki, bu qara tüklü ailənin digər üzvlərinə toxunur və nə qədər müalicə alsa xeyri yoxdur. Bu cin ola bilərmi? Az qala dəli olmaq onun daxilində cin olduğunu bildirirmi? Cavab odur ki, bəli, ehtimal var. Əgər məsələ dediyin kimidirsə, ehtimal var ki, bu adamda sehir var. Ehtimal var ki, bu adamda sehir var və cinlər ona görə ona əziyyət verir. Bunu madəm ki, tibbi cəhətdən müalicə olunur, faydası yoxdur, bunu ona görə ruqyə etmək lazımdır. Bunu ruqyə etmək lazımdır, şəri ruqyə, inşallah faydası olar. Aleyküm əssəlam və rəhmətullah. Sual belədir ki, ailə oğlunu şirkə sürüyür və haqlarını halal etməyəcəm deyir, əgər sünni olsan, oğul o ailədən uzaqlaşsa olar. Cavab odur ki, uzaqlaşmağa gərək yoxdur. Ağlı başında dinindən yəqin desə, əlhamdülillə, ailəsində qalsın və öz inancını yaşasın və onları da dəvət eləsin. Onların onu şirkə salmaq üçün göstərdiyi cəhdlər və yaxud haqlarını halal etməyəcəm demirləri, hamısı bunların boş şeydir. Bunlara heç önəm verməsin. Ailəsindən uzaqlaşsa bu daha da pis olar, yəni ki, onların da küfrün şirkinin içində qalmasına səbəb olar. Uzaqlaşmağı tövsiyə eləmirəm, əlaqada qalsın, lakin onların dediklərini fikir verməsin. Aleyküm əssəlam və rəhmətullah. Burada sual var ki, mənim yoldaşım namazı dayandırıb, deyir, qılmıram. Bu halda mən neynəməliyəm, ona itaat etməliyəm mi? Cavab odur ki, əgər namazın vacibliyini inkar eləyirsə, onun yanında qalmaq olmaz. Onu tərk eləməlisən. Və
Səhlənkarlıq eləyirsə, ona başa salmalısan, dəvət olunmalıdır. Əgər başa düşməsə, yenə tərk eləməyə haqqın var. Amma itaətə gəldikdə, yanda qaldığın müddətcə günah olmayan şeylərdə itaət etməlisən. Günah olmayan şeylərdə itaət etməlisən. Aleykümussalam, rahmetullahi və barakatuhu. Namazda rükudan qalxanda əvvəl əllər bağlanmalıdır, ya yanlığa salınmalıdır? Cavab odur ki, bu sualı dəfələrlə cavablamışıq təfsilat olaraq. O cavabları tapıb, oradan təfsilatı dinləsəniz daha uyğundur. Lakin qısa olaraq cavab odur ki, rükudan sonra əlləri bağlamamaq təkrar sinədə, yanlara buraxmaq sünnəyə daha uyğundur. Bu daha uyğundur, çünki bunu əməl etsən, xilafdan, ixtilafdan çıxmış olarsan. Aleykümussalam, rahmetullahi və barakatuhu. Sual belədir ki, bir gəlin var, deyir, qayınatama halallıq verməyəcəm, mənə böhtan atıb deyə, halallıq verməməyi düzdür. Cavab odur ki, böhtan atılıb deyərkən, baxır nədə böhtan atılıb. Əgər irzi ilə namusunda böhtan atılıbsa, təbii ki, əgər bu qadın da ondan masumdursa, yəni onun atdığı böhtandan uzaqdırsa gərçəkdən, o böhtan atan qaynatası böyük günah sahibi hesab olunur. Bu gəlin də iftira atıldığına görə məzlum hesab olunur. Və o qaynatasına tövbə vacibdir. Tövbə, təbii ki, böhtan böyük günahlardan sayılır. Bu bir tərəfə. İkinci tərəfdən də halallıq verməməyə də haqqı var. Çünki qaynata, gəlin qaynataya görə qız gözündə olur, qız səviyyəsində olur. Təbii ki, əgər qaynatanın dediyi şey haqq olarsa, deməyə haqqı var. Yəni, əgər gəlinində bir əxlaqsızlıq, bir tərbiyəsizlik görərsə, buna itiraz eləməyə, bunu tənqid eləməyə, bunu düzəltməyə haqqı var. Lakin böhtan etməyə haqqı yoxdur. Böhtan etməyə haqqı yoxdur. Hər halda gəlinin haqqı var ki, halallıq versin, haqqı var ki, halallıq verməsin. Bu, ona qaydan bir işdir. Halallıq verməməyə görə haqqı varsa, halallıq verməməyə görə səbəbi varsa, buna haqqı var onun. Aleykümussalam, rahmetullahi, barakatuhu. Sual belədir ki, qohumların hamısını birdən görmək üçün ad günlə getmək olar, onların yeməyini yeməmək şərti ilə niyyətdə qohumları görməkdir. Cavab odur ki, getmək olmaz. Çünki bütün günah sahiblərinə baxsan, hamısının o günahları etməsində bir bəhanəsi var. Hamısının etməsində bir bəhanəsi var. Hətta adam öldürənlər, hətta oğurluq eləyənlər, zina eləyənlər, hər günah eləyənə baxsan bir bəhanəsi vardır. Ona görə günah şeyi eləmək üçün və yaxud da günahı hər hansı bir bəhanə ilə ona addım atmaq olmaz. İslam dinində ad gün eləmək, ad gün eləmək yoxdur və o münasibətdə də iştirak eləmək olmaz. Və bu baxımdan da səbəbi qohumları ziyarət olsa da bu münasib deyil və yaxud da halal deyil. Qısa tövsiyə, qısa nəticə cavab odur ki, getməyin olmaz. Aleykümussalam və rahmetullahi və barakatuhu. Sual belədir ki, mən namazdan sonra dua etdiyim zaman tərpənirəm. Namazdan sonra dua etdiyim zaman tərpənirəm. Qardaşım da məni görərək dedi ki, özünü yahudilərə oxşatma. İndi yenə özümdən asılı olmayaraq xuşu ilə dua etdikdə azmaz tərpənirəm. Bu hərəkət mənə günahdırma. Cavab odur ki, yəni tərpənirəm. Demək, yəni azmaz insanda ola bilsin ki, tərpənmək, ola bilsin qımıldamaq olur. bu deməkdir ki, sən yahudilərə bənzəyirsən. Yahudilərin tərpənməsi məşhurdur. Önə arxaya belə toyuq dən yiyən kimi. O şəkildə eləyirlər. Onlar müntəzəm şəkildə eləyirlər bunu. Bu şəkildə bu səviyyə gəlib çatmamalıdır bu. Amma yüngülvari tərpənməkdə problem yoxdur. Aleykümussalam, rahmetullahi və barakatuhu. Burada sual var. Mən hicaba keçəndə anamla qaynanam arasında söz-söhbət oldu. 4 ildir küsülüdülər. Anam peşmanlıq hissi keçirir. Amma qaynanam heç vaxt bağışlamaram deyir. Bu haqda nə məsləhət verərdiniz? Cavab odur ki, burada məlum deyil. Yəni, sən hicaba keçməyin niyə, hansı səbəbə görə və yaxud da niyə sənin hicaba keçməyin onların arasında söz-söhbətə yol açdı? Belə başa düşülür ki, biri dəstəkləyibdir, biri etiraz eləyib. Yaxşı, belədirsə, hansı dəstəkləyirdi hicabı, hansı etiraz eləyirdi, onu heç olmasa bilməmiz lazımdır. Hər halda
Mənim nəsihətim olaraq olardı ki, sən özün, madem ki sənin hicaba girməyinlə ilgili aralarında söz söhbət olub və bunun üstündən 4 il keçib artıq onların məncə əsəbləri soyması lazım olar. Soymuş olar daha doğrusu. Sən ona görə ortada çalış, onları islah elə. Hər adamın bir yumşaq tərəfi var. Ona görə də sən çalışkinən onları islah eləməyə çalış, aralarını düzəltməyə çalış. Və təbii ki, hansı tərəf hicabın əleyhinə idisə, o tərəf daha şey olmalıdır, daha mülayim olmalıdır. Yəni, iki tərəfdən bir tərəfi buna iqna etməlisən, yəni yönəltməlisən ki, bu şeyi addım atsınlar. Yoxsa hərə öz evində durarkən barışıq əmələ gəlməz. Sən iki tərəfdən bir tərəfi, hansı tərəf günahkardır, o tərəfi çalış başa sal ki, yəni barışığa tərəf addım atsın. Aleykümselam və rahmatullahi və bərəkətuhu. Sual belədir ki, yaşadığımız yerdə böyük it sürüsü var və insanlara təhlükə yaradır. Artıq müvafiq qurum onları təmizləməyə çağırılsa da gəlmirlər. Lakin onları zəhərləmək istəyirik, çünki başqa yolla bunu etmək mümkün deyil. Bunu etsək günah qazanırıq mı? Cavab odur ki, sizə məsləhətim odur ki, kitaylıları dəvət eləyəsiniz ora. Çünki onlar it ətini tən yeyirlər. Yəqin o itləri oradan təmizləyərlər. Təbii ki, bu zarafatdır. Orada, yəni ki, əgər həyat təhlükəsi varsa, bəli, onu mümkün yolla, onları təmizləmək olaraq, zəhərləmək və yaxud da tutmaq və s. kimi. Madəm ki, məsələn, silah işlətmək mümkün deyil orada, dövlət orqanları da, müvafiq orqanlar da gəlmir. Onu başqa müəyyən yolla insanlar həyatlarını qorumaq üçün itlərin təhlükəsindən qoruna bilərlər. Bəli. Aleyküm əssəlam və rəhmətullahi və bərəkətuhu. Sual belədir ki, əgər bir qadın geyimi sırf cahil geyimidir, sünnəyə əməl etmir, imanı zəifdir, İslamdan anlayışı yoxdur, yalnız vaxtı-vaxtında namazı var, o müsəlman bacı sayılır. Cavab odur ki, yəni bu qadın Allaha inanırsa, ibadət varsa, yəni bu qadın buna görə müsəlman sayılır təbii ki. Amma onun o şəkildə geyinməsi, övratını göstərməsi, cahil hərəkət etməsi. Özün də bu da qeyd edirsən ki, İslam anlayışı yoxdur. Deməli, bu adamın öyrənməyə, yönəltməyə, tənbih olunmağa ehtiyacı var. Ona görə, əlhəmdülillə, namaz qılır, namaz var. Deməli, imanı var ki, bunun namazı var. Bu, İslamdan çıxmır ki, belə şeylə. Amma bu qadın öyrədilməlidir, bu qadın başa salınmalıdır. Başa salınmalıdır ki, hicab qadının namusu, şərəfidir, irzidir, dinidir qadının. Və bu, Allah Azza və Cəllənin əmridir, bu, Peyğəmbər s.ə.v-in əmridir, bu, dinimizdə olan təməl məsələlərdəndir, bu, ixtiyari məsələlərdəndir ki, kimin istəyər, kim istəməz, bu şey məcburdur bu. İcbari bir şeydir, adicə bu, qadının həyasını, namusunu, yəni, qadın nə qədər həyalı olursa, o qədər örtülü olur, nə qədər qadın həyasız olursa, o qədər açılır. Bu şeyi başa düşmək lazımdır. Önəmli olan bu, qadını öyrətmək lazımdır. Ki, bu şeyləri əməl etsin. Amma ümumiyyətlə, məsələ dediyin kimidirsə, müsəlman sayılır bəli. Aleyküm əssəlam və rəhmətullahi və bərəkətuhu. Sual belədir ki, bir hədis eşitmişəm ki, bir gündə vacib namazlardan əlavə 12 rəkət sünnət namazı qılana cənnətdə bir ev tikilir. Buna əsrin sünnəti də aiddirmi? Əsrin sünnəti buna daxil deyil. Əsrin sünnəti qıldığın zaman təbii ki, say artır. Bu əsrin sünnətini çıxdığımız zaman 12 rəkət olur. Amma əsrin sünnətini də qılmaq sünnədir özü ayrıca. Sünnədə hədis var ki, Peyğəmbər s.ə.v deyir ki, Allah rəhmət eləsin, əsrdən qabaq 4 rəkət sünnət qılana. Hədisi İmam Albani rəhməhullah həsənləşdirib, yəni ki, etibarlı olduğunu deyib. Bu baxımdan da daim olmasa da insan əsrdən əvvəl də sünnə qılmağa həris olmalıdır. Aleyküm əssəlam və rəhmətullahi və bərəkətuhu. Burada sual var ki, qadınlara məsləhət ver qısqançılıq haqqında. Cavab odur ki, yəni qısqançılıq məsələsi qadında da, kişidə də var və lazımdır da bu. Lakin məsələ burada sual xüsusiləşdirib qadınların qısqanması. Qadınların qısqanması ərlərinə təbii ki, lazımdır.
Ve bu olmalıdır da. Çünkü qəlbi meyit olan hissiyatı olmayan və yaxud da ərini sevməyən qadınlar sadəcə qısqanmaya bilər. Lakin bu qısqançılıq həddini aşmamalıdır. Əsas məsələ budur ki, bu qısqançılıq həddini aşmamalıdır. Yəni o səviyyədə ki, ərə əziyyət versin və yaxud da şəriətə müxalif olsun. Misal üçün, məsələ Ayşə radiyallahu anhə bir dəfə qısqanır Peyğəmbər s.ə.v-in o birisi zövcəsini və şəriətə müxalif olan bir şey edir və Peyğəmbər sallallahu aleyhi və səlləm burada Ayşə radiyallahu anhənin qısqançılığını dəstəkləmir. Birincisində gəlir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin qonağı olur, müsafiri olur. Ayşə radiyallahu anhənin evinə gətirərkən zövcələrindən başqası Peyğəmbər sallallahu aleyhi və səlləmə yemək göndərir, hazır yemək olduğu üçün. Sanki Ayşə radiyallahu anhənin bişirdiyi yeməkdən öncə o yemək çatdığı üçün o qabı götürür yerə çırpır Ayşə radiyallahu anhə, qısqanır. Təbii ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bunun təbii qısqanc olduğunu deyir, amma Ayşə radiyallahu anhənin düzgün etməyini də qeyd edir. Və deyir ki, ananız qısqandı. Və sonra Peyğəmbər sallallahu aleyhi və səlləm əmr edir ki, Ayşəyə radiyallahu anhəyə həmin qabı ödəsin. Həmin qabı ödəsin. Bu ona dəlildir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bir tərəfdən onun haqsızlıq etdiyini, yəni ki, bu əmələn düzgün olmadığını bildirmişdir. Həmçinin gəlir başqa bir əsərdə ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin zövcələrinin biri haqqında bir gün Ayşə radiyallahu anhə əli ilə işarət edərək deyir ki, ya Rasulallah, o sənə bəsdimi? Yəni onun qısa boy olduğunu, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin hansınınsa boyunun qısa olduğuna görə Ayşə radiyallahu anhə işarət edir ki, yəni balaca boy qadın sana kifayət edirim deyə. Peyğəmbər sallallahu aleyhi və səlləm əsəbləşir. Təbii ki, onu qısqançılığından demişdi. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, ya Ayşə, elə çirkin söz dedin ki, əgər bu sözü dənizə vursaydın, çirkinliyindən dənizi bulandırardı. Və Peyğəmbər sallallahu aleyhi və səlləm əsəbləşir. Bu dəlillərdən onu çıxartmaq olar ki, qadının qısqançılığı şəriəti aşmamalıdır. Allahın qoyduğu həddi aşmamalıdır. O zaman artıq bu qısqançılıq günaha səbəb olur. Yoxsa təbii qısqançılıq, nə bilim və sairə kimi bu şeylər təbii ki, az olarsa şəriətə müxalif olmamaq məqsədi ilə əri üzməmək səviyyəsində olar. Lakin bu şeyləri aşarsa artıq bu qısqançılıq düşmənçiliyə və yaxud da günaha çevrilir.